Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda vəzifəli şəxsin 14 yaşlı qızı vəfat etdi. Sumqayıtda vəzifəli şəxsin yeniyetmə qızı vəfat edib. Publika Aza istinadən xəbər verir ki, Qubadlı rayon icra hakimiyyətinin şöbə müdiri Ən Abdullayevin 14 yaşlı qızı Mehin dünyasını dəyişib. Onun xeyli vaxtdır əziyyət çəkdiyi xəstəlikdən dünyasını dəyişdiyi bildirilib.